Ötən gün Ermənistan Silahlı Qüvvələrinin Tovuz rayonu istiqamətində Azərbaycanın mövqelərini ateşe tutması müəyyən suallar doğurub. Məsələni şərh edən keçmiş xaricişlər naziri politolog Tofiq Zülfüqarov reala açıqlamasında bildirdi ki, Ermənistanda parçalanma, yəni insanların tərəfdarlar qismində bir neçə yerə bölünməsi seçkilərdən sonra daha da qabarıq hiss olunur. Odur ki, revanşist hisslərlə yaşayan qüvvələrin Azərbaycana qarşı təxribatı qaçılmaz hesab olunur. Orduda olan siyasi bölge ilk növbədə nizam intizamın aşağı düşməsi və bəzi qüvvələrin belə deyək ki, vəziyyəti gərginləşdirmək ilk növbədə daxili siyasi vəziyyətə təsir eləmək üçün bu cür təxribata əl ata bilərlər. Daxili İşlər Nazirliyi və Təhlükəsizlik Xidməti əsasən Paşinyana tabi idilər və Paşinyanı dəstəkləyirlər. Amma bu fikri heç də silahlı qüvvələrə aid eləmək olmaz. Bu qurumda, belə deyək də, Qarabağ klanın nümayəndəli hələ də mövqeydə qalıblar və bu baxımdan onların tərəfindən ümumiyyətcə vəziyyəti gərginləşdirmək istiqamətində bu cür təxribatları atmaq cəhdləri heç də istisna olunmur. 2020-ci il 12 iyul, Tovuz döyüşlərini hər birimiz xatırlayırıq. Ermənistan Silahlı Qüvvələri Azərbaycanın dövlət sərhəddinin Tavuş mərzi və Tovuz rayonu əraziləri boyunca mövqeylərini artilleriya qurğularından ateşə tutmuşdu. Tovuz hadisələrindən bir il ötməsinə bir neçə gün qalmış yenə də sərhəd rayonunun hədəf seçilməsi təsadüfüdürmü? Tovuz, belə deyək, siyasi baxımından birbaşa Ermənistan-Azərbaycan arasında olan bu və digər vəziyyəti əks etdirən bir bölgədir. Yəni, əgər kimsə istəyir ki, vəziyyəti məhz Ermənistan və Azərbaycan arasında gərginləşdirsin, bu istiqamətdə təxribatlar daha da onların, belə deyək, mövqeyinə görə daha da əlverişlidir. Bir, ikincisi, elə bir təsirat yaranıb ki, bu bölgə Azərbaycan üçün ən vacib olan kəmərləri, yəni neft kəmərləri ixrac edən Bakı-Ceyhan, sonra qaz kəmərlərin yaxında yerləşən bir bölgədir. Yerin seçilməsi məhz bununla bağlıdır. Qeyd edək ki, iyunun 24-də günorta saat 14:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuz rayonu Muncuqlu kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Ermənistan Müdafiə Nazirliyi məlumatı təksib edib. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı açıqlamaya görə isə hərbiçilər arasında ölən və yaralananlar yoxdur. Sərhəddə vəziyyət sakitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.